Azərbaycan çempionu Qarabağ Avropa Ligasının son ev maçını İsrailin Maccabi klubuna qarşı keçirəcək. Komandanın baş məşqçisi Qurban Qurbanov koronavirusa yoluxduğu üçün oyun öncəsi mətbuat konferansında onun köməkçisi Elçin Rəhmanov iştirak edib. Heyət sarıdan ciddi itkilərlə üzləşən komandamız meydana xal qazanmaq üçün çıxacaq. Çalışacaq ki, düzgün oynayıb hər iki oyunda həm Maccabi'nə, həm səfər oyunumuzda Villarreal'la düzgün futbol oynayıb yaxşı nəticə qazanmaq. Düz qeyd elədi, İsrail düzgün müddətli məşq eləməyib. Yəqin ki, o heyətdən kənar qalacaq. Bədəvin də Patrik'la bərabər hələ zədəsi davam edir. Onlar da yəqin ki, olmayacaqlar. Heyətdəki problemlər səbəbindən Qara Qarayev də öyrəşdiyimiz mövqədə oynamayacaq. Bununla belə Qarayev nikbinliyini itirmir. Yaxşı komandaya qarşı oynayacaq sabahları. Bilirik Maccabi yaxşı müdafiə olunub, həm də qol vura bilən komandadır. Bu komandaya qarşı çox diqqətli olmalıyıq. Və belə deyim, son zamanlarda bütün oyunlarımızda itkilərlə çıxmış oyunu və xüsusi bu oyunumuzda da daha çox itkilərimiz var. Amma buna baxmayaraq azarkeşlərimizi sevindirmək üçün əlimizdən gələn eləyəcəyik, çalışacaq ki, bu oyun hal qazanmaq və düşünürəm ki, sonuncu ev oyunumuzda bu qədər problemin olması ola bilər, bizə haradasa problem yaratsın oyun planı baxımından, amma bu şərtləri gözə alıb artıq əlimizdən gələn eləməliyik və çalışacaq ki, sabah hal qazanmaq. Qeyd edək ki, Qarabağ-Maccabi maçı İstanbulun Başakşehir Fatih Terim stadionunda keçiriləcək. Dekabrın 3-də təşkil olunacaq qarşılaşma Bakı vaxtı ilə saat 21:55-də başlayacaq.